Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Aprilin 3-ü 2022-nin tarixində Bakının mərkəzində gecə klubunda baş verən partlayışda bloger Aysel Şükürdə yaralanıb. Bloger ağır yanı xəsarətləri alıb və tanınmayan vəziyyətdədir. Hal-hazırda Aysel'in vəziyyəti ağırdır. Həmçinin həmin hadisədə Azərbaycanlı model Merlin Təranədə olub. Həmin partlayış zamanı beton parçaları onun üzərinə düşüb. Hal-hazırda modelin vəziyyətinin ağır olduğu deyilir. Onu da qeyd edək ki, partlayış zamanı bir nəfər həlak olub, 31 nəfər yaralanıb. Allahdan hər bir yaralımıza şəfa diləyirik.